Azərbaycan Milli Rasiya və Su Təsərrüfatı Asıq Səhmdar Cəmiyyətinin sədri Zaur Mikayılov Uzar, Zərdab, Kürdəmir və digər rayonlardan olan vətəndaşları qəbul edib, onların müraciətlərini dinləyib, ərizə və şikayətlərinə baxıb. Zaur Mikayılov qaldırılan məsələlərin hər tərəfli öyrənilməsi və qanunvericiliyin tələblərinə uyğun qısa müddətdə həll edilməsi üçün müvafiq tapşırıqlar verib. Sakinlər bölgələrdə vətəndaşların qəbulu və müraciətlərinə baxılması üçün rahat və əlverişli şərait yaradılmasından razılıqlarını bildiriblər. Bütün problemlərimi sədrə çatdırdım və bizim bugünkü problemimiz Zərdab rayonunun Gödəşqobu kəndində köhnə kolxozdan qalma çetəcək kanalı var. İndiki layihədə biz kanal gedir və onun bərpası üçün ondan xahiş etdim. Çox sağ olsun, cənab sədr yaxşı qarşıladı, bizə köməklik edəcəyini dedi. Bizdə N4 deyilən kanal var, beton kanaldır, o yarım çəkilib, sözlərimi dedim. Qəbirlədi, sağ olsun. Və bir dənə də M2 deyilən kanaldır. O da yarımçı kanaldır, bərpa olunmalıdır. Kənd arxının üzərində qol arxı vardır. O qol arxının üstündə 250 təsərrüfat yerləşir. O 250 təsərrüfatın qapısına şuluz qapı qoymaq lazımdır. Biz də yəni, dinlədik, bizim xahişimizi qəbul elədik. Şikayət və müraciətlər əsasən suvarma suyu ilə təminat, kanalların beton üzlüyə alınması, təmizlənməsi, yeni nasos stansiyalarının qurulması ilə bağlı olub. Vətəndaşların müraciətlərinin bir qismi yerində həllini tapıb, qaldırılan bəzi məsələlər isə araşdırılması üçün nəzarətə götürülüb. Zaur Mikayılov vətəndaşlarla qəbul zamanı dövlət başçısının meliorasiyanın inkişafı ilə bağlı imzaladığı sərəncamların və verdiyi tapşırıqların aqrar sahənin inkişafına, xüsusən fermerlərin rifah halının yaxşılaşdırılmasına təkan verəcəyini vurğulayıb.